Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Mayın 29-unda Bakı Metropoliteninin 8 Noyabr stansiyası istifadəyə verilib. Azertaç haber verir ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev stansiyada yaradılan şəraitlə tanış olub. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sədri Zaur Hüseynov dövlətimizin başçısına stansiya barədə məlumat verib. Bildirilib ki, ümumi uzunluğu 363,34 metr olan Bakı Metropoliteninin 26-cı Bənövşəyi xəttin 3-cü stansiyası Nəsimi rayonunda yerləşir. Stansiya ərazinin yeraltı nəqliyyat vasitəsilə şəhərin mərkəzi və paytaxtın digər rayonları ilə birləşdirilməsində xüsusi rol oynayır. Üç səviyyəli quruluşa malik stansiyanın giriş və müvafiq keçid nəzarət sahəsi üst mərtəbəyə aiddir. Texniki xarakterli ikinci səviyyədə elektrik təchizatı, havalandırma, işarə vermə, rabitə və digər xidməti sahələrə aid avadanlıqlar yerləşir. Buradan sərnişinlər eskalatorlar və pilləkənlə vestibülə, oradan da platformaya inirlər. Bununla da sərnişinlərin rahatlıq və təhlükəsizliyi maksimum şəkildə təmin edilir. Hərəkətin optimal təşkili ilə vaxta qənaət edilməsi isə vətəndaş məmnunluğuna hesablanan əsas amillərdən biridir. Metropolitenin bu stansiyasının tikintisi zamanı həssas kateqoriyadan olan vətəndaşlarımızın çətinlik çəkməməsi üçün hər cür şərait yaradılıb. Stansiyanın inşasında yeni növ inşaat üsullarından geniş istifadə edilib. Belə ki, stansiyada fövqəladə hallara qarşı enerji təminatının ən optimal və təhlükəsiz sistemlərlə təmin edilməsi, digər xətlərdə olan sistemlə müqayisədə burada sıçada dispetçer idarə etməsi, məlumatların toplanması və qatarların hərəkət prosesinin vizual izlənməsini təmin edən ən müasir kompleksin tətbiqi xüsusi yeniliklər sırasındadır. Bakı şəhərinin sürətlə inkişaf etməsi və meqapolisə çevrilməsi reallığında yeni xətlərin 7 vaqonluq qatarların hərəkəti üçün nəzərdə tutulması isə yeniliklərin davamıdır. Bu, özünə məxsusluqlarla metronun avtovağzal stansiyasından başlanan və layihə uzunluğu 18,5 km olaraq Xocasən qəsəbəsindən Qaraçuxur qəsəbəsinə dək uzanacaq xəttin daha bir sahəsi Memar Əcəmi 8 noyabr istiqaməti şəhərin yeraltı nəqliyyat şəbəkəsinə qoşulur. Qeyd edək ki, dövlətimizin başçısının göstərişinə əsasən Bakı Metropoliteninin yeni stansiyasına zəfər günü münasibəti ilə 8 noyabr adının verilməsi respublika ərazisində həyata keçirilən bütün layihələrə post-münaqişə reallıqlarına uyğun, yəni qələbə və həmrəylik ruhundan yanaşıldığını göstərir. Vətən müharibəsindəki zəfərimizin tərənnümü olan bu stansiya sosial-iqtisadi infrastruktur əhəmiyyəti ilə yanaşı, həm də mənəvi komponentləri özündə ehtiva edir. Çünki bir zamanlar metronun 20 yanvar stansiyasından Azadlıq stansiyasına gedən yolda tarixən yaşadığımız istirabları, məşəqqətli günləri xatırlayırdıqsa, indi 8 noyabr stansiyasında bu keşməkeşli yolun xoşbəxt sonluğuna dəmir yumruğun gətirdiyi qələbə müjdəsinə şahidlik edəcəyik.